Dünya doğrudanmı idarə olunur, yoxsa bu bir qrup insanların növbəti uydurmasıdır? Bu suala bir mənalı cavab vermək mümkün deyil. Amma o da bir həqiqətdir ki, dünyada baş verənlərin nəzarətdə olması fikri də o qədər də yad deyil. Bugünkü videomuzda dünyanı idarə etdiyi iddia olunan masonlar və onların insanlara göndərdikləri subliminal mesajlar haqqında olacaq. Masonluq kökləri Orta əsr Avropasına söykənən və qurulduğu tarixdən etibarən bütün dünyanı təsiri altına alan bir təşkilatdır. Bu qədər geniş şəkildə rast gəlinən və dünya səviyyəsində milyonlarla üzvü olan bir birliyin əlbəttə çox uzun zaman gizli qalması mümkün değildi. Masonluğun meydana çıxmasına dair çox dəqiq bir tarix göstərilməsə də, bu birliyin Avropalı bənnallar tərəfindən yaradıldığı 14-cü əsrə söykənən peşə birliklərindən təkamül edərək bugünkü vəziyyətə gəldiyi məlumdur. Masonluq və onun dərəcələri adını 14-cü əsrin sonlarına əsaslanan dərnəklərdən almışdır. Masonluq müəyyən bir dinə inanmağı vacib hesab etməz. Ancaq inançsız insanın mason lojalarına daxil olması mümkün deyil. Həqiqətən çox maraqlıdır. Bir ateist ya da agnostiksinizsə, mason lojasına daxil ola bilməzsiniz. Masonluqda ilk vaxtlar xristiyanlıq yüksək tutulsa da, sonraki dövrlərdə digər din və inanclara da yer verilib. Bu təşkilata girən şəxs bir daha çıxa bilməz. Çıxması özü üçün həyatı təhlükə yaradar. Gəlin masonların simvolların mənasına nəzər salaq. Bildiyiniz kimi, masonlar Misirdə piramida təmiri zamanı şübhəli davranışlara görə Misirdən sürgün edilmiş Avropalı bənnalardır. Məhz buna görə də emblemlərində piramidadan istifadə olunub. Masonların məşhur üçbucaq adəti də elə buradan gəlir. Bəs piramidanın başındakı gözün anlamı nədir? Öncəliklə nəyə görə bunun iki göz yox, bir göz olmasını aydınlaşdıraq. Çünki masonların Allah olaraq qəbul etdiyi Dəccalın sol gözü kördür. Məhz buna görə masonların işarəti tək gözdür. Amma göz rəsminin burada təsvir edilməsinin bir başqa anlamı var. Bunun anlamı isə odur ki, biz səni izləyirik. Təşkilat günümüzdə insanlara subliminal mesajlar çatdırır. Buna görə hər şeydən keçməli olsam da, hətta ruhumu iblisə satmalı olsam belə, yenə də evimə, oğlumun yanına gedəcəm. Əvvəlcə subliminal mesaj dedikdə nəyi nəzərdə tutduğumu açıqlayım. Subliminal mesaj bizə insan gözünün deyil, yalnız beyninin gördüyü görüntülər vasitəsilə çatdırılır ki, bu da daha çox reklamlara və filmlərə mənsubdur. Amma günümüzdə subliminal mesajlar daha çox dünya gənclərinin ən çox maraq göstərdikləri musiqi vasitəsilə çatdırılır. Buna görə də dünyaca məşhur müğənnilərin çoxu bu təşkilatın üzvüdür. Bir məlumatda nəzərinizə çatdırım ki, masonluğu qəbul etmiş Hollywood ulduzları və bir çox məşhurlar pul və şan-şöhrət müqabilində öz ruhlarını şeytana satırlar. The goal is to be famous, then you're going to do a lot to get there, like sign your name in blood in a contract with the devil. Like you're going to end up on a one-way street and it's going nowhere. Like that's just the truth. I sold my soul to the devil. I know it's a crappy deal. This it came with a few toys like a Happy Meal. That's how I got introduced to the music industry. I swear I wanted to be like the Amy Grant of music. Yeah. But it didn't work out, and so I sold my soul to the devil. Why do you still do it? Why are you still out here? Well, it goes back to the destiny thing. You know, I made a bargain with it, you know, a long time ago, and I'm holding up my end. What was your bargain? To get where I am now. Should I ask who you made the bargain with? Chief Commander. On this earth? And on this earth and then in the world we can't see. İlluminatiyə xidmət etdiyi iddia olunan bəzi müğənnilər öz mahnılarında Rain Man sözündən istifadə edirlər. Yaxşı, bəs bunların məqsədi nədir? Bu Rain Man kimdir? İndi isə gəlin bu mövzuya nəzər yetirək. You know, before I start going into the Rain Man thing, you know. Rain Man. Back chips for the rainy day. Jay, Rain Man is back. With Little Miss. Yeah, I'm rapping, raise that Rain Man.
fast and delicious. That's my flavor of love. We make it rain like Rain Man when he play with the glove. They call me Rain Man. She try to rain dance. Money so long. Competition faggot, there ain't none. Speak of the devil, it's attack of the Rain Man. Chainsaw in hand. Rain Man, a fire from the hell. Got brain damage. I'm dumber than Rain Man is. This man is on. Rain Man. Gördüyünüz kimi bu sözdən bir çox müğənnilər öz mahnılarında istifadə ediblər. Ancaq Eminemin mahnısında bu açıq şəkildə görünür. Man, my soul is possessed by this devil. My new name is Rain Man. Yəqin ki, bir çoxlarınız Rain Man'in kim olduğunu fikirləşirsiniz. İnternetdə bu söz haqqında biraz araşdırma aparanda bu sözün qaranlıq mənasını tapmaq olur. Bunlar əslində bir cümləni birləşdirir. Belə ki, men sözü əsasən adam, kişi və adamın mənasında istifadə olunur. İngiliscə ədad kimi istifadə olunan in sözü isə içində və qatıl mənasında istifadə olunur. Rain Man, raya qatıl. Ya da ki, raya qatıl adamım. Bəs burada ra nə məna verir? Ra sözü isə qədim Misirdə günəş tanrısına verilən addır. İnternetdə bu tanrının simvoluna baxdıqda isə artıq hər şeyi başa düşmək olur. Bu Illuminati təşkilatın simvollarından biridir. Düzdür, Illuminati'ye üzv olan insanlar şan şöhret kazanırlar. Öncelikle gerçekten bu ödül ve böyle büyük isimlerin olduğu sahneye çıkartan beni o büyük güce. Ancaq bəzi Illuminati'ye üzv olan müğənnilərin o qədər də xoşbəxt olduqlarını deyə bilmərəm. Bəzi müğənnilər hətta bu vəziyyətdən narazı olduqlarını öz kliplərində bildiriblər. So if money is the root, I want the whole damn tree. Ain't trying to stick around for Illuminati. Illuminati want my mind, soul, and my body. Secret society, trying to keep their army. 2009-cu ildə Recovery adı altında bir albom çıxardan Eminemin albomundakı To Life adlı mahnısına diqqətlə dinləyək. Bu böyük güc Eminemi hədələyir və ondan ayrılmasını istəmir. Ancaq Eminem artıq onlarla işləmək istəmədiyini deyir. Bu mahnıda Eminemlə Rain Man'in, yəni Illuminati ilə olan diyaloqa nəzər yetirdik. İndi isə sizə mason işarətlərinin yer aldığı kliplərdən bir neçə nümunə təqdim edirəm. Və güman edirəm ki, bundan sonra izlədiyiniz klip və filmlərdə daha diqqətli olub, gizli şəkildə beyninizə yeridilən mesajların mənasını araşdırmağa çalışacaqsınız. Məşhur müğənni Keshanın vaxtsız ölüm klipinin əvvəlində maşın səhnəyə daxil olduğunda gözə üçbucaqlar çarpır ki, artıq siz bunun nə demək olduğunu bilirsiniz. Kesha üçbucağın içindən ortaya çıxır və bir gözünü tutub tək göz simvolunu yaradır. Beləliklə, masonların logosu tamamlanır. Daha sonra isə maşınının sürücüsü avtomobilindən düşür və maşınının üzərində Evil sözünün yazıldığını görürük. Unutmayaq ki, Illuminati və başqa mason qurumları şeytanı Allah olaraq qəbul edir. Bundan sonra Keshanı maşından düşürüb əl üstünə alırlar. Bu vaxt ekranda yenə üçbucaqlar təkrarlanır və başı aşağı xaç işarəsi gözə çarpır. Bu işarənin özü də Illuminatinin məqsədlərinə xidmət edir. Başı aşağı xaç dini inancların tərsinə çevrilməsi və yox edilməsini simvolizə edir. İndi isə ən maraqlı məqama diqqət edək. Başında Davud ulduzu təsvir olunmuş taxt üzərində əyləşən Keshanın ətrafında bir çox qadınlar var və bunların davranışları açıq-aşkar əxlaqsızlığı təbliğ edir. Onu da qeyd edim ki, Davud ulduzu İsrail bayrağında var və masonluğun əsasının da məhz Yahudilər tərəfindən qoyulduğu hər kəsə bəllidir. Klipin sonunda birdən polislər basqın edir və bu vaxt Kesha ayağa qalxaraq sanki hər kəsə və hər şeyə meydan oxuyurmuş kimi qapını açmağa gedir. Bu zaman onun paltarlarının üzərindəki mason işarəsi nəzərə çarpır. İllər əvvəl Gangnam Style adlı musiqi dünyada əksər insanların sevimlisinə çevrilmişdir. Hər kəs bu musiqidən danışdı və internetdə milyarddan çox izlənildi. İnsanlar bu mahnının ritmi ilə yanaşı rəqs səhnəsinə də maraq göstərirdilər. Bu musiqidə göstərilən rəqs nümunəsi əslində qədim Çində yaşayan masonların uşaq qurbanlarına aid şeytani ayinlərdə icra olunub.
Bu musiqi ayinləri Koreyada, Yaponiyada və Vyetnamda yaşayan masonlar tərəfindən uzun illər həyata keçirilib. Məlumata görə, qədim Çində yaşayan masonlar xüsusi bir ayin həyata keçirərək şeytana qurban təqdim edirlərmiş. Bunun üçün azyaşlı uşağı şeytana qulluq edənlər ayaqlar altına ataraq üstündə Gangnam Style mahnısında olduğu kimi rəqs edirlərmiş. Körpə dünyasını dəyişdikdə isə rəqs bitərmiş. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək. Thank you.